Hanımlar ve canablar, efirde yeniden 61 verilişidir. Bugün bizimle oynayanlar, geçen oyunda 361 manat kazanan Bakı'dan gömrük mütəxəssisi Sultan Əzimov, Bakı'dan iqtisadçı Ənvər Məmmədov ve Seul'dan politolog Rövşən İbrahimov. Verilişin aparıcısı Nərmin Knyazi qarşılayın. Yenidən İctimai Televiziyanın efirində hər birinizi xoş gördük. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61 izləyirsiniz. Böyük finala çox az qalıb. Son iki seçim oyununu oynayacağıq və böyük finalda il ərzində ən yaxşı nəticə göstərmiş 3 iştirakçı 5000 manat pul mükafatı uğrunda mübarizə aparacaqlar. Oyunumuzun isə qaydaları dəyişməz olaraq qalır. 2 round oynayırıq, sonda final roundunda əsas 61-ci cavabı səsləndirirəm və beləliklə günün qalibini təyin edirik. Gəlin başlayaq. İlk round və 6 mövzu. Şahmat. Tərəvəzlər. Bürçlər mövzusu. Ədədlər mövzumuz var. Qədim tanrılar. Üçündən biri, üç variantdan düz olanı seçməlisiniz. Sultan, keçən seçim oyununun qalibi sizidir, seçimi də siz edirsiniz. Şahmat 10. Ağların ikinci gedişindən sonra şahmat lövhəsində piyadaların ola biləcəyi minimal sayı. Sultan? 16 nədir? Deyil. Rövşən? 15 nədir? Əgər ikinci gedişdə ağlar qaraların piyadasını vura bilirsə, 16-dan 15-i qalır. Doğrudur. Davam edək. Üçündən biri 30. 7 rəqəminin üçlü say sistemində yazılışı. 11, 21, 31. Sultan? 1, 1, 1. 31 nədir? Yox. Ənvər? 21 nədir? Odu. Qədim tanrılar 10. Səyahətçi Tur Heyerdalın öz salına adını verdiyi vulkanlar tanrısı. Sultan? Kontiki nədir? Doğrudur. Şahmat 20. Mikhail Botvinnikin haqqında çox təəssüf, lakin Tolyadan heç bir şey alınmayacaq sözlərini dediyi şahmatçı. Yanılmışdı, 12-ci dünya çempionu alındı. Sultan? Mikhail Talkindir. Yox. Rövşən? Anatoli Karpov kimdir? Doğrudur. Üçündən biri 20. Cüdoda fəndə görə verilən xal. Vaza Ari, Ari Ran, Kafi. Ənvər? Vaza Ari nədir? Odu. Qədim tanrılar 20. Bir gözünü müdriklik bulağından içmə haqqına dəyişən Skandinaviya tanrısı. Tək göz, lakin müdrik oldu. Sultan? Odin nədir? Bəli, doğrudur. Rahmat 30. Heç bir şahla əlaqəsi olmayan şahmat partiyası başlanğıcı. Lakin Qulam Kazım, Paul Keres, Robert Fischer və digərləri ilə əlaqəlidir. Sultan? Şah qambiti nədir? Doğrudur. Şahmat 40. FIDE Beynəlxalq Şahmat Federasiyasının abbreviaturunda şahmat sözünün açması olan hərf. Rövşən? Ç ya da C nədir? Xeyr. Eşək fransızcadır. E hərfi nədir olmalıydı? Şahmat 50. 2006-cı ildə keçirilən ənənəvi turnirdə Teymur Rəcəbovun 3-cü yeri tutduğu İspaniya şəhəri. Təəssüf ki, turnir artıq uzun illərdir keçirilmir. Ənvər? Linares nədir? Odu. Qədim tanrılar 30. Qolları Nüsrət Kəsəmənlinin qəhrəmanı Cavidi öz həyat yoldaşından çox maraqlandıran qədim Yunan ilahəsi. Sultan? Miloslu Venera kimdir? Xeyr. Rövşən? Afrodita kimdir? Bu, Afroditanın qolları qısa metrajlı filminin sujetidir. Doğrudur. Güclər 30. Onlarla parlaq olmayan ulduzunun tökülərək Fomalgaud ulduzuna doğru axdığı bürç. Dolça nədir? Doğrudur. Tərəvəzlər 50.
Ənvər, ilk raundda günün fürsəti ilə qarşı-qarşıyasız. Bu deməkdir ki, aha, Əli Xal. Əli Xalla günün fürsətinin cavabını sizin üçün səsləndirirəm. Çox düşünməyə ehtiyac olmadı. Pakistanda yaşayan pəncabluların kira adlandırdıqları tərəvəz. Fərz edək ki, xiyar nədir? Doğrudur, Ənvər. Çox xalla da gediş edə bilərdiniz. Davam edək. Bürclər 50. Sanki qalaktikamızın düz ortasına nişan alan bürc. Ənvər? Ox atan nədir? Odu. Ədədlər 50. Həqiqi və xəyali hissələri bərabər olduqda, öz aralarında bərabər olan ədədlər. Kompleks ədədlər nədir? Davam edək. Qədim tanrılar 50. Macar inançlarında obrazı canlı hər şeyin anası sayılan bütpərəstlik ilahəsi Boldo Gazzoni ilə bir-birinə qarışan qadın. Məryəm ana kimdə olmalıydı? Üçündən biri 50. Şuşada anadan olmayan xanəndə Seyid Şuşinski, Mirzə Sadıqcan, Xan Şuşinski. Sultan? Sadıqcan kimdir? Deyil. Rövşən? Seyid Şuşinski kimdir? Horadizdanadan olub, doğrudur. Deməli, tərəvəzlər 40. Yunan yeməyi Musakada hökmən rast gəlinən quş üzümü fəsiləsindən olan iki tərəvəz. Elə bizim yeməklərdə də tez-tez birlikdə olurlar. Pomidor və badımcan nədir? Tərəvəzlər 30. 16-cı əsrdə yaşamış İspan konquistadoru Pedro de Leon'un bişəndə yumşaq olan yer fındığının xüsusi növü adlandırdığı tərəvəz. Rövşən? Kartof nədir? Doğrudur. Tərəvəz 20. Rusların gördüyünüz meyvəni müqayisə etdiyi tərəvəz. Amma adi yox, dovşan. Sultan? Kələm nədir? Çox oxşuyur. Bəli. Doğrudur. Davam edək. Bürclər 40. Arktur ulduzunun yanında yerləşən bürc. Bu səbəbdən Arkturu qədimdə ayının keşikçisi adlandırırdılar. Sultan? Böyük ay bürcü nədir? Doğrudur. Ədədlər 40. 2-4 rəqəmindən istifadə etməklə maksimal ədəd ala biləcəyimiz üsul. Rövşən? Yan-yana yazmaqla 44 rəqəm nədir? Xeyr. Ənvər? 4 üstü 4 nədir? Doğrudur. Qüvvətə yüksətməkdən söhbət gedir. Qədim tanrılar 40. Hinduizmdə dağıdıcı tanrı. Tanrı Vişnu öz növbəsində yaradıcıdır. Baxmayaraq ki, eyni tanrıdır, amma Krishna deyil. Hər şey çox qarışıqdır. Rövşən? Brahma kimdir? Yox. Ənvər? Şiva kimdir? Odu. Üçündən biri 40. Haiti-də kompa adlandırılan şey seçin. Milli yemək, musiqi üslubu, ənənəvi saç düzümü. Musiqi üslubu nədir? Ədədlər 30. Qədim Babildə hesablama sisteminin əsasını təşkil edən ədəd. Buna görə də biz vaxtı belə ölçürük. Sultan? 24 nədir? Yox. Rövşən? 60 nədir? Bu səbəbdən 1 saatda 60 dəqiqə. Davam edək. Bürclər 20. Adı latın dilindən kiçik kral kimi tərcümə edilən Regulun bir hissəsi olduğu bürc. Heyvanların kralında kral ürəyi olması məntiqlidir. Ənvər? Şir bürcü nədir? Doğrudur. Ədədlər 20. Rum rəqəmləri ilə belə yazılan ədəd. Sultan? 2023 nədir? Odu. Üçündən biri 10. ABŞ prezidenti Ronald Reagan'ın tam adı. Ronald Donald Reagan, Ronald McDonald Reagan, Ronald Wilson Reagan. Rövşən? Ronald Donald Reagan kimdir? Deyil. Sultan? Ronald McDonald Reagan kimdir? O da deyil. Ronald Wilson Reagan kimdir? Bəli, odur. Ədədlər 10. Sadə ədədlər arasında yeganə cüt ədəd.
Sultan. İki nədir? Odu. Bürçlər on. Ən böyük məməli və heç də ən böyük olmayan bürç. Ənvər. Mavi balina nədir? Deyil. Rövşən. Balina nədir? Doğrudur. Tərəvəzlər on. Ukraynada yemişlə çarpazlaşdırılmasından kavbuz alınan gilə meyvə. Ənvər. Qarpız nədir? Doğrudur, qovun yemişdir. Belə, ikrandu bitiririk. Gəlin xallara nəzər yetirək. Sultan, mənfi 30 xalınız var. Rövşən, siz 50 xalla ikrandu bitirirsiniz. Ənvər, sizin isə 340 xalınız var və lidersiz. Görək, Ənvər liderliyini ikinci randda da qoruya biləcəkmi? Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61 davam edir. Artıq ikinci raunddayıq və iştirakçılarımızı daha yaxından tanıyacaq. Rövşən, xoş gördük. Sağ olun. Siz məhz bizim veriş üçün gəlmişsiniz, yoxsa elə eyni vaxta uyğun gəldi? Həm ticarət, həm ziyarət necə deyirlər? Seuldan qoşulmuş bu arada bəli, gəlmişsiniz. Bizdir. Rövşən, sizin haqqınızda maraqlı bir fakt var ki, bir ad gününüzü 3 müxtəlif şəhərdə qeyd etmişsiniz. Səyahəti yəqin ki, sevirsiniz. Bəli. Hansı şəhərlər idi o? Hətta ölkələr desəm daha düzgün olar. Çünki eyni zamanda da bunlar ada ölkələridir. Deməli, 2011-ci ildə mən bir peşəyimlə ələgəli olaraq bir sıra ölkələrə oradakı münaqişələri tədbiq üçün gedmişdim. Aha. Və belə alındı ki, biz 3 fərqli ölkəyə keçid etdik. Aha. Deməli, səhər oyandıq Şərqi Timorda, Timor-Leste. Orada səhər qeyd elədik, bir tort kestik. Bir də İndoneziya uçurduq, amma birbaşa təyyarə yoxdur. Ona görə də Singapurdan uçduq. Singapurda da bir neçə saat imkanımız vardı şəhərə çıxmaq. Aha. Fürsətdən istifadə edərək həm də bir dənə də tort orada kestik. Və nə akşam Jakarta'ya çətəndə, yəni bu həmin macaralı günün yekünü olaraq ad gününün üçüncü tortunu kəsdik. Çox gözəl, əla. Rövşən, ikinci raundda uğurlar arzu edirik sizə. Çox sağ olun, minnətdarım. Ənvər, xoş gördük. Çox sağ olun. Necəsiz? Pis deyil. Yaxşı gedir oyun. Demək olar ki, yaxşıdır, bəli. Siz də səyahəti sevirsiniz. Bəli. Mən çox sevirəm səyahət sevən insanlarla söhbət eləməyi. Bir çox ölkələrdə, şəhərlərdə səfərdə olmuşsunuz. Bunlardan biri və ən sevdiyiniz Portuqaliya olub. Bəli. Portuqaliyada hansı şəhərlərə? Portuqaliyada əsasən Lisabonda olmuşdum. Hı-hı. Və Lisabonun yanında bir kiçik bir şəhər var, Kaşqayış, orada olmuşuq. Demək olar ki, tam Atlantik sahilində, Atlantik okeanının sahilində. Aha. Sizi təəccübləndirən, maraqlandıran yerləri bizlə bölüşərsiniz. Mən şəxsən Portuqaliyada hələ ki təəssüf ki Lisabona getməyə hər kəsə məsləhət görərəm, çünki çox maraqlı bir şəhərdir. Orada da, yəni Bakıdakı kimi enişlər, yoxuşlar çoxdur. Təpələr üzərindədir. Bəli, təpələr üzərindədir, amma o qədər də Bakıya oxşamır, amma insanları çox oxşuyur bizə, Azərbaycanlılara. Yəni bir cənublu kimi çox mehribandılar onlar, çox pozitiv insanları var. Çox gözəl tarixi var şəhərin, yəni maraqlıdır. Məsləhət görərdim hər kəsə. Getsin ora. Qalib olsanız məbləği hara xərcləyəcəksiniz? Əvvəlcə qalib olmaq lazımdır, sonra düşünərik. Əla. Əvvəlcədən proqnoz verməyə onda, danışmaya bu barədə. Ənvər, uğurlar sizə ikinci raundda. Sultan, bir daha xoş gördük. Xoş gördük. Bu dəfə bir balaca vəziyyət ürək açan deyil. Keçən dəfə də lideşim bitirməmişdim, yəni ümid var. İkinci raundda siz özünüzü göstərirsiniz daha çox. Çalışaq çatdıraq da, biraz fərq çoxdur. Amma həyəcan olmamalıdır. Xeyr, həyəcan yoxdur, sadəcə tez vurduğum düymələrdə səhv tapıram, gecikdiklərimi də düz bilirəm. Biraz pis şanssızlıq hal-hazırda mənim üstümdədir. İnşallah tez dağıdacam o şanssızlığı. Ümid edirik. Sultan, siz gömrükdə işləyirsiniz, yəni gömrük mütəxəssisisiniz. Bəli, gömrük mütəxəssisisiniz. Amma tarixçisiniz. Bəli. Necə oldu belə bir-birindən? 6 il tarix oxudum, bakalavr və magistr səviyyəsində. Hərbi xidmətdən gələndən sonra
elə imtahan var idi, imtahan verdim. Dövlət Gömrük Komitəsindən müvafiq sertifikat aldım və bəyannaməçi kimi işə başladım. Bəyannaməçi tam olaraq belə izah edeyim ki, sahibkarın marağını qoruyur. Mən sahibkarlar gömrük qarşısında birbaşa və dolayı təmsilçi kimi təmsil edirəm ki, onların maraqlarını qoruyum. Əla. Ona bunu ona izah elədim ki, gömrük deyən kimi hər kəsin ağına gəlməsin ki, elə mən gömrükçiyəm. Yaxşı, bəs tarixə qayıtmaq fikriniz var. Belə başa düşdüm, belə danışdınız dedim, yəqin artıq. Əlbəttə var. Var. Məncə nə qədər indi reallıqlar başqa cür olsa da, elə müəllim kimi işləyib müəllim adını, titulunu, rütbəsini daşımaq daha xoş olar. Sadəcə hazırki maliyyə imkan şəraitləri məncə tarixin gömrük arasında kifayət qədər böyükdür. Ona görə nə vaxtsa qayıdar. Mən tarix savadıma layiq olduğum maliyyə dəyəri verilsə, qayıtmaq istəyərəm. Deməli, belə anlayıram ki, siz həm şahmata, həm də tarixə qayıdacaqsınız. Bəli, bəli. Uğurlar sizə, Sultan. Sağ olun. Biz artıq ikinci raunddayıq. Bildiyiniz kimi, ikinci raundda bütün cavabların dəyəri iki qat artıb. Yəni, nəticələr hər an dəyişə bilir. Gəlin, mövzularla tanış olaq. İncəsənətdə şahzadələr. Aviasiya mövzumuz var. İmperiyalar mövzusunda oynayacaq. Rejissorlar. Yuxulu mövzu. Və sözlərdə notlar. Notlarla başlayan sözlər eşidərik. Sultan, seçim edirsiniz. Sözlərdə notlar 20. Fa. Əbdürəhim bəy Haqverdiyevin Dağılan Tifak piyesi. Ənvər. Fantastika nədir? Yox. Sultan. Faciə nədir? Odu. Sözlərdə notlar 40. Sol. Sol notunu düzgün eşitməyi, yazmağı və oxumağı öyrədən musiqi təhsili. Ənvər. Solfeggio nədir? Odu. Sözlərdə notlar 100. Mi. Deyimə görə bir şey deyilsə belə könül bulandıran canlı. Sultan. Milçək nədir? Doğrudur. Milçək bir şey deyil, amma könül bulandırır deyirlər. Sözlərdə notlar 60. Si. Kölgə kimi görünən hər hansı bir şey. Sultan. Silüet nədir? Doğrudur. Sözlərdə notlar 80. R. Elektromobilin öz batareyalarını doldurması üçün tormozlanma enerjisini istifadə etməsi. Rekuperasiya nədir? Davam edək. İmperiyalar 100. Adı imperiya kimi tərcümə olunan mebel üslubu. Ampir nədir? Davam edək. İmperiyalar 80. Sakinlərinin sözlərinə görə bir tərəfdən İmperator Frans Yosifin çirkləndirdiyi, digər tərəfdən isə Adriatik dənizinin yuduğu imperiya. Sultan. Avstriya-Macaristan imperiyası nədir? Doğrudur. İmperiyalar 60. Alman imperatoru 2. Wilhelm'in oraya baş çəkməsindən sonra dindən uzaq olmasaydım, müsəlman olardım dediyi imperiya. Rövşən. Osmanlı imperiyası nədir? Odu. İmperiyalar 40. Bir müddət imperiya olmuş Cənubi Amerika ölkəsi. İmperiya bayrağı respublikanınkına çox bənziyir. Braziliya nədir? Doğrudur, Ənvər. İmperiyalar 20. İtalyan əyaləti imperiyanın paytaxtı. Çox sadədir. Sultan. Roma nədir? Yox. Şəhərdə elə əyalət kimi adlanan imperiya. İmperiya nədir? İncəsənətdə şahzadələr 100. 1974-cü ilin cizgi filmində Şahzadə Qara Qızılın mahnılarını oxuyan müğənni. Şahzadənin bütün danışıq replikalarını isə Amalia Pənahova səsləndirmişdi. Flora Kərimova kimdir? Davam edək. Aviasiya 100. 17 Mart 1933-cü ildə paraşütlə tullanma barədə şəhadətnaməsi Azərbaycan Tarixi Muzeyində saxlanılan qadın. Təyyarəçilər paraşütlə tullanmağı bacarmalıdırlar. Sultan. Leyla Məmmədbəyova kimdir? İlk Azərbaycanlı qadın təyyarəçidən söhbət gedirdi, doğrudur. Aviasiya 80.
Təyyarə modellərinin sınaqları üçün boru, ingilis dilli ölkələrdə külək tuneli də adlandırırlar. Aerodinamik boru nədir? İncəsənətdə şahsadlar 20. Eybəcər xanım şəhsadə ilə toy mərasimində keşişin timsah olduğu yaşıl personaj hər halda ədəbi mənbədə belə idi. Rövşən. Şirək kimdir? Doğrudur, Rövşən. İncəsənətdə şahzadələr 40. Rövşən, ikinci raundda günün fürsəti qarşınıza çıxır. 130 xalınız var. 50 olsun. Yaxşı, 50 xalına. Günün fürsətinin cavabını sizin üçün səsləndirirəm yalnız, diqqətli olun. Disney Studiyasının cizgi filmində cadugər olan və 2. Nikolayın qızı Şəhzadə Anastasiyanı təqib edən tarixi personaj. Rasputin kimdir? Doğrudur, Övşən, doğrudur. Davam edək. İncəsənətdə şahzadələr 60. 1915-ci ildə İsveç şəhzadəsi Ingrid'in şərəfinə adlandırılan aktrisa. Sultan. Ingrid Bergman kimdir? Odu. Aviasiya 20. Təyyarənin quruq hissəsindəki hündürlük sükanının iki növündən biri. Birincisi Şaquli sükan adlanır. Ənvər. Üfüqi sükan nədir? Bəli, odu. İncəsənətdə şahzadələr 80. Şahzadə müğənni nağılının qəhrəmanı Kayla adlı qız olan müəllifi. Müəllif özü də müğənnidir. Ənvər. Kayla Minok kimdir? Müğənni yazdığı nağılın qəhrəmanına öz adını verib. Doğrudur. Aviasiya 40. 1909-cu ildə fransız Uber Latam'ın uçaraq üzərindən keçmək cəhdində etdiyi boğaz. Yaxşı ki, taxta təyyarə dərhal batmadı və pilot xilas oldu. Sultan. Lamaş nədir? Odu. Rejissorlar 20. İngiliz Thomas Gainsborough'un rəsmini çox bəyənmiş rejissor. O qədər bəyənmişdi ki, oğlanın əynindəki mavi kostyumun eynisini Django'ya geyindirmişdi. Sultan. Ridley Scott kimdir? Yox. Quentin Tarantino kimdir olmalıydı. Davam edək. Yuxlu mövzu 20. Sutkada orta hesabla 18 saat yatan Avstraliya heyvanı, evkalipt yarpaqları ilə qidalanma aktiv həyat tərzinə həvəs oyatmır. Rövşən. Koala kimdir? Doğrudur. Deməli, rejissorlar 40. Ən məşhur filmlərindən biri olan Psixonun hadisələri Bates otelində cərəyan edən rejissor. Əvər. Alfred Hitchcock kimdir? Odu. Aviasiya 60. 1929-cu ildə ilk dəfə olaraq pilot Richard Bird'ün üzərindən uçduğu xəyali nöqtə. Rövşən. Göstəriyim. Şimali qütüb nədir? Xeyr. Cənub qütbü nədir? Davam edək. Rejissorlar 60. Şortları üstün tutaraq, şalvardan zəhləsi gedən hökmranlıq üzüyü haqqındakı filmlərin rejissoru. Bizim bəzi dükanlar onu içəri buraxmayacaqlar. Ənvər? George Lucas kim? Yox, Ridley Scott kimdir? Deyil. Peter Jackson'a söhbət gedirdi. Davam edək. Yuxulu mövzu 40. 100 il əvvəl Avropada dəbdə olan, indi isə yatmaq üçün geyim hesab olunan boş şalvar və köynək. Rövşən. Pijama nədir? Odu. Deməli, rejissorlar 80. Qızıl Əlcək filmini çəkmiş türk əsilli Alman rejissoru. Uşaqlarla birgə baxmamaq məsləhətdir. Fatih Akın kimdir? Rejissorlar 100. Şəkildə Kərbəlayı İsmail ilə danışan rejissor, daha dəqiq desək, Adil İskəndərov ilə. Foto yəqin edərsiniz ki, Axırıncı Aşırın filminin çəkilişlərinə aiddir. Kamil Rüstəmbəyovdan söhbət gedirdi. Yıxılı mövzu 60.
Yuxu zamanı yaranan beyin aktivliyi dalgaları. Yatmayın, Yunan əlifbasının 4-cü hərfini xatırlayın. Sultan? Delta nədir? Doğrudur. Yuxulu mövzu 80. Şuurun Yunan dilindən dərin yuxu kimi tərcümə olunan sönmüş halı. Təəssüf ki, o istənilən yuxudan dərindir. Rövşən? Hipnoz nədir? Deyil. Koma nədir? Yuxulu mövzu 100. Yaxşı olsun 100. O qədər də halım var. Yaxşı. Olsun 100. Diqqətli olun. Cavab sadəcə sizin üçün səslənir. Gecə gördüm səni, ey afəti dövran yuxuda, ki eylərdim mənə yüz lütfi firavan yuxuda. Misralarının müəllifi olan Şamaxılı Seyid. Seyid, bəlkə Mirzə Ələkbər Sabir kimdir? Deyil. Təəssüf. Seyid Sevaniyyəm. Təəssüf. Seyid Əzim Şirvaniyyədən söhbət gedirdi. Belə, ikinci raundu da bitirdik. Xallara nəzər yetiririk. Rövşən, təəssüflə deməliyəm, sıfırla ikinci raundu bitirirsiniz. Finalda bizlə oynaya bilməyəcəyiz. Sultan, 450 xalla finaldasınız. Ənvər, sizin isə 480 xalınız var. Qaydalara əsasən, mən hal-hazırda final raundunun mövzusunu səsləndirirəm. Sizin isə fasilədə vaxtınız olur ki, hansı xalları riskə atırsınız, bunu müəyyənləşdirəsiniz. Beləliklə, final raundunun mövzusu rəqslər mövzusunda oynayacaq. Final raundunda görüşərik. Əziz izləyicilər, final raundunda yenidən sizi salamlayırıq. Bizim artıq finalçılarımız bir növ bəllidir və mövzunu elan etmişdik sizə, rəqslər mövzusunda yarışacaq. Sizin isə vaxtınız oldu ki, riskə atacağınız xalları müəyyənləşdirəsiniz. Əgər doğru versiyanı yazsanız, bu xallar hesaba əlavə edilir. Yanlış olduğu təqdirdə isə hesabdan silinir. Hazırsızsa, cavaba keçid alaq. Ərəb dilində kəndli və köçəri anlamını verən felah və mengu sözlərinin birləşməsindən yaranan rəqs adı. 30 saniyəniz var. Vaxt bitdi. Versiyalara nəzər yetirək. Sultan, sizin versiyanızı görək. Flamingo. Yanlışdı. Hansı xalla gediş etmişsiniz, Sultan? 389 xalla gediş etmişsiniz. Bu o deməkdir ki, 61 manatla oyunu yekunlaşdırırsınız. Ənvər, sizin versiyanı görək. Flamenko doğrudur. Bu rəqsi köçəri insanlar, yəni qaraçılar oynayırdılar. Felah və Menko flamenkoya çevrilib. Doğrudur. Bəs hansı xalla gediş etmişdiniz, ona baxaq. 451 xalla gediş etmişdiniz, 931 manatla bugünün qalibi sizsiz Ənvər. Təbrik edirəm, mərkəzə buyurun. Təbrik edirəm sizi. Çox sağ olun. Necə hiss edirsiniz özünüzü? Normal hiss edirəm. Necə getdi oyun? Biraz təəssüratlarınızı verir. İkinci raund biraz daha çətin alındı. Çünki düymədə uduzmağa başladım. Həm də
biraz özüm de daha sakit oynamaya çalıştım, risk eləmirdim. Ona göre koydum ki, rəqiblər daha yaxın olsunlar, mənə çatsınlar. Ama axırı yaxşı qutardı, əsas odur. Əsas məsələ. Bəli. 931 manatınız var. Bəli. Bu məbləğ finala bəs etmir. Düzdür, bəli. Finala bir oyun qalıb. Bəli. Amma yenə də maraqlıdır. Siz bizdən davam edirsiniz, yoxsa dayandırırsınız? Əlbəttə davam edirsiniz. Davam edirsiniz. Bəli. O zaman növbəti oyunda sizdən görüşəcəyik. Mən isə vurgulamaq istəyirəm ki, böyük finalda bizim finalçılarımız 5000 manat pul mükafatı uğrunda mübarizə aparacaqlar. Gəlin, böyük finalın potensial finalçıları ilə tanış olaq. 2779 manatla Səbuhi Baxşıyev. 2900 manatla Akif Məhərrəmov. 7301 manatla tələbələr arası Azərbaycan çempionu Mirheydər Həmzəyev potensial finalçımızdır. Bizi Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə izləyirdiniz. Gələn həftə son seçim oyununda burada yenidən görüşəcəyik. Hələlik.